Her birini selamlıyorum hürmetli izleyiciler. Bu video izahımız 10. sınıfta. Deməli 3. bölmə istənilən bucağın trigonometrik funksiyaları. Deməli bu 3. bölməyə nələrin aid olduğunu artıq siz ekranda görürsünüz. Ən birinci mövzumuz dönmə bucaqlarıdır. Dönmə bucaqları haqqında mən bu ümumiyyətlə video izahlarda dərsin izahı, mövzu izahı vermirəm. Nəyə görə? Çünki bu mənim həm müəllimlərimə lazımdır. Çalışma həll edirəm. Əlavə olaraq da yəni şagird, abituriyent və digər müəllimlər kimə lazımsa yəni istifadə etsin. Ona görə mənə yazmayın ki, yəni dərsin izahını verməmiş çalışmaya etdin, neynədin, neynəmədin. Zaten mənim onsuz da zamanım o qədər çox yoxdur ki, bir də hələ bir üstəlik mövzu izahını verə bilim. Əgər söhbət uşaqlardan gedirsə, hazırlığa getmiş uşaqlardan gedirsə, yəni məktəbdə öyrənməyə çalışan uşaqlardan gedirsə, baxırlarsa, onda onların bəs müəllimləri hansı günə durub, zəhmət çəkib, əziyyət çəkib öyrətməlidir uşağı, başa salmalıdır. Misalları yox, ən azından uşaq dərsə başa düşməlidir. Uşaq da evə verilən tapşırıq işləyə bilmədikdə, hə, artıq gəlib buradan öyrənə bilər və yaxud da gedib öz müəlliməsindən soruşa bilər. Təbii ki, yəni müəllim bilirsə. Belə, davam edək. Birinci sual. Sual 1. Deməli, nə deyir sual 1-də? Birinci sualda deyilir ki, deməli, alfa bucağın hansı rübun bucağıdır? Və bir dəqiqə. Hə, alfa bucağın hansı rübun bucağıdır? Və əlavə olaraq soruşur ki, çəkin göstərin. Çəkək və göstərək və həm də alfa bərabərdir, yəni neçənci rübun bucağı olduğunu göstərək. Ümumiyyətlə, birinci rübun bilirsiniz ki, birinci rübun bucağı alfa birinci rübun bucağı olandan 0 dərəcə ilə 90 dərəcə arasında yerləşir. İkinci rübun bucağı olanda 90 dərəcə ilə ikinci rübun bucağı əlbəttə ki 180 dərəcə arasında yerləşir. Üçüncü rübun bucağı olanda 180 dərəcə ilə 270 dərəcə arasında yerləşir. Dördüncü rübun bucağı olduqda 270 dərəcə ilə 360 dərəcə arasında yerləşməlidir. İndi baxın, mən 170 dərəcəni çəkməliyəmsə, deməli bu 180 və 90 və 180 arasında yerləşəcək. Yəni neçənci rübun bucağıdır? Aya baxırıq. 170 dərəcə baxın. 170 dərəcə çəkdim, göstərdim. Saat əqrəbi yenidə saxlayın ki, əksi istiqamətində gəlir və müsbətdir. Saat əqrəbi istiqamətində döndərdikdə isə bucaq mənfi olur. Bu 170 dərəcə. Çəkdim, göstərdim bu şəkildə. 170 dərəcə. Daha sonra nə soruşur? 290 dərəcə. 290 dərəcəni göstərir, məsələn, yaşlı rəng ilə. 290 dərəcə düşür 270 ilə 360 dərəcə arasında olduğuna görə. Məsələn, 290 dərəcə. 3-cü, 4-cü rübə. Bu 2-ci rüb oldu. Bu oldu 4-cü rüb. Düzdür 4-cü rüb. Baxın. Bax belə, 290 dərəcə. Daha sonra mənfi 100 dərəcə. Mənfi 100 dərəcəyə baxın. Mənfi 100 dərəcə saat əqrəbi istiqamətində fərqli bir rənglə çəkək. Məsələn, sarı. Baxın, belə olsun, məsəl üçün. Belə. Bu oldu mənfi 100 dərəcə. Neçənci rübə düşdü? Üçüncü rübə düşdü. Rüb olaraq 3. Daha sonra bunların disilək qarşıq düşməsin. İndi bizə sonra nə soruşur? Soruşur 320 dərəcə. 320 dərəcə düşür. 270 ilə 360 dərəcə arasında olduğuna görə 4-cü rübə baxın. Saat əqrəbin əks istiqamətində müsbətdir. Oldu 320 dərəcə. Neçənci rübə oldu? 4-cü rübə. Mənfi 10 dərəcə. Mənfi 10 dərəcə qoy bunu silək indi. Bu da olsun baxın mənfi 10 dərəcə. Saat əqrəbi istiqamətində 4-cü rübə düşübdü və mənfi 10 dərəcə qiymətinə bərabərdir. Mənfi 10 dərəcə. Belə. Davam edək ikinci sual. 0-360 dərəcə aralığında elə alfa dönmə bucağı göstərin ki, son tərəfi verilən bucaqla üst üstə düşsün. Baxın, son tərəfi verilən bucaqla üst üstə düşsün deyirsə, 420 dərəcə görürsünüz. Düzdür burada. 420 dərəcə. Deməli, 360 dərəcə tam bir dövr edəcək. 420-dən çıxarsanız 360 dərəcə bərabər 60 dərəcə. Deməli, birinci oldu, A-sı oldu 60 dərəcə. B-sinə baxaq. Mənfi 210 dərəcə. 360 minus 210 dərəcə göstərsəz, bu olacaq neçə dərəcə? 0, 5, 150 dərəcə. Nəyə görə? İndi göstərim. Mənfi 210 dərəcə gəlir düşür. Mənfi, deməli, baxın, bu olsun. Saat əqrəbin istiqamətində mənfi 210 dərəcə. Mənfi 210 dərəcə, baxın, bu tam olaraq 360-a tamamlanmalıdır. Onda baxın, uşaqlar, 150 dərəcə belə cavab dönsəymiş, elə mənfi 210-dan üst üstə düşərmiş. Bax, bu 150 dərəcədir. Neçənci rübun bucağıdır? İkinci rübun bucağıdır. Amma bizdə deyir ki, elə alfa bucağı göstərin ki, bucaqla üst üstə düşsün. Deməli, mən göstərəcəm ki, 150 dərəcə olmalıdır. Davam edək növbəti. Mənfi 330 dərəcə. 360 minus 330 bərabərdir. C-sinə baxıram. 30 dərəcə. Oldu 30 dərəcə. Bu oldu 60 dərəcə. Daha sonra 700 dərəcə. 700 minus 360 çıxsaq, 700-dən 360 çıxanda 340 dərəcə. Göstərmək mümkündür. Mənfi 200 dərəcə. 360 minus 200 bərabərdir. 160 dərəcə göstərmək mümkündür. Davam edək.
Davam edeyim. Üçüncü meseleyle hallimize. Üçüncü meselede ne deyilir? Deyilir ki, verilen bucakla son tarafı üst üste düşen bir müsbət bir mənfi bucağı dərəcə olsa yazın ve çekin. 200 derece. 200 derece ile deməli, son tarafı üst üste düşsün. Tutaq ki, bu bizim 200 derecemiz. Düzdür. Bu olsun 200 derece. Bax belə. Düzdür mü? Üçüncü rübün bucağıdır. Rüb olarak üçüncü rübdür. Üçüncü rüb. Daha sonra 200 derece ise üstüne düşen bir mənfi bir müsbət bucaq. Mən mənfi bucağı göstersem sadə qrabın əks istiqamətində 360'dan mütləq 200 çıxmalıyam. 360 çıxaq 200 bərabərdir 160 derece. Deməli yazacağım mənfi 160 derece. Aslına baxırıq da düzdür. Mənfi 160 derece. Bax bu şəkildə. Davam edelim. Veya eğer birbaşa mənfi cevabını almaq istəyirsinizsə,200 derece değil mi? 200'dan çıxın 360 derece. Bərabər mənfi 160 derece. Axı bir müsbətdə soruşur. Bir mənfini yazdıq. Bir müsbəti də var. 360'ın üzerine tez 200 gəlin. Bərabər 560 derece. Müsbət bucaqda oldu. Nöqtə vircül 560 derece. Bax belə. Daha sonra indi B'sinə baxaq. Bu A'sıydı. İndi B'sim. Nə deyir? 80 derece. 80 derece. 80 minus 360 bərabərdir. Mənfi 280 derece. Mənfi bucaq oldu. Mənfi 280 derece. Nöqtə vericül. Müsbətini de yazmaq için 360'ın üzerine 80 gəlməliyik. Bərabərdir. 440 derece. 440 derece olmuş oldu. İndi gəlin bunun C variantına baxaq. Mənfi 100 derece. Mənfi 100 derece. İndi artıq bu mənfi olduğuna göre. Mənfi 100. Gəlin bunu çəkə göstərək. Çəkin deyir de. Qoy ikincisini çəkək. Çəkmədim ikincisini. B'sini çəkim. Göstərim. Mənfi 280 derece gəl düşür. 270. Baxın. Mənfidən gəl dönmərdir. Və 440 derece. Deməli. Baxın. 90, 180, mənfi 270. Hansı gəl düşdü bura? Mənfi 280 derece. Baxın belə. Sadə qrab istiqamətində döndü. Və mənfi 280 dereceyə bərabərdir. 440 derece isə tam bir dövr etdi. Daha sonra. Baxın. Sadə qrab istiqamətində hər hansısa bir 60 derecelik daha doğrusu 440 360'ın üzerinde 80 gəlində 440 80 derecelik daha doğrusu 80 derecelik bir bucaq kimi dönmüş oldu. Bax belə çəkdik göstərdik ki birinci rübün bucağıdır. İndi baxaq bunun D'sinə. Bunları silək. C'si mənfi 330 derece. Mənfi 330 derece. Tutaq ki bu olsun mənfi 330 derece. Sadə qrab istiqamətində. Onda bunun müsbət bucağı oldu 30 derece. Baxın çünki sadə qrab istiqamətində 30 derece dönməlidir. Necə tapdıq? 360. Mənfi 330'un üzerine gəldim. 360 bərabərdir. Etdi bizə verdi. Müsbət 30 derece. Müsbəti tapdım. Mənfisini tapmaq üçün mənfi 330'dan çıxmalıyam. 360 derece bərabərdir. Mənfi 690 derece. Bu şəkildə yaza bilərik. Daha sonra devam edelim bunun D'sinə baxaq indi. D'si nə soruşur? D'sində deyir ki 700 derece. 700 dərəcəni də baxın. 700 derece. 700 dərəcəni çıxıram. 360 derece bərabərdir. 340 derece. Müsbət bucağı oldu 340 derece. Mənfi bucağı da oldu. Verilən bucaq son tərəfi üstə düşsün. 340'dan çıxıram. 360 bərabərdir. Mənfi 20 derece. Mənfi 20 derece. Çəkək. 340 derece. Əslində bu bucaq tam bir dövrüdür. 700 derece olmasın. Baxın tam bir dövr etdi. Daha sonra 340'a kadar geldi. Düzdü. Baxın bu şekilde. Tutaq ki belə. 340 derece. Bu şekilde. Yani bir dənə tam bunun bir dövrü var. Çekirik belə. Və əlavə olarak da mənfi. Deməli bu neçədə 20 derece. Tutaq ki bu da bizim mənfi 20 derecemizdir. Bax belə. Sadə qrab istiqamətində. Daha sonra var mənfi 200 derece. Mənfi 200 derecen üzerine gəlsək. Deməli 360 derece. Mənfi 200 də gələk 360 bərabərdir 160 dərəcə. Bunun müsbəti oldu. E-sində 160 dərəcə. Çəkək göstərək birbaşa. Mənfi 200 düşür. Mənfi 180 ikinci rübə. Bax belə. Mənfi 200. Deməli bunun müsbəti oldu. 360-dan 200 çıxarıq da. 360 dərəcə minus 200. Və yaxud da mənfi 160 dərəcə. Hə yazmışam bura. Yazmışam bura 160 dərəcə. Bura oldu 160 dərəcə. Bunun mənfisini tapmaq üçün isə mənfi 200 minus 360 bərabər mənfi 560 dərəcə. Bax belə olmuş oldu. Davam edək növbəti. Deməli 4-cü sual. Nə deyir 4-cü sualda? 4-cü sualda deyilir ki, hansı ölçü hansı bucağa uyğundur? İndi diqqətlə baxın. Mənfi, qoy bunun rəngini dəyişək. Məsəl üçün, belə deyim də, göy rəngin olsun, bilinsin.
Mənfi 210 dərəcə. Mənfi 210 dərəcə deməli saat əqrəb istiqamətində hərəkət edib. Saat əqrəb istiqamətində hərəkət edən ancaq bir dənə mən görürəm burada A-nı, bir də C-ni. Və 210 dərəcə baxın 3-cü rübə çift. Mənfi 180-dən sonra keçib 210 dərəcə. Biri uyğun gəldi C. Biri C uyğun gəldi. C getdi. Bir də getdi. 420 dərəcə müsbətdir, düzdür. Deməli müsbətsə 420-dən baxın 420-dən çıxıram 360 dərəcə. Bərabərdir 60 dərəcə. Birinci rübə gəl düşdü. Son tərəfi birinci rübə gəl düşdü. Deməli, baxın 460 dərəcə. 360, sonra da 60 dərəcə dönüb. Deməli, 2-yə uyğun gəldi B. 2-yə uyğun gəldi B. İndi bir də bunun üçüncüsünü tapaq. Deməli, mənfi 780 dərəcə. Çünki 720, elə bir 780-dən çıxıram. Mənfi 780-in üzərinə 720 gəlirəm. O da bərabər mənfi 60 dərəcə. Yəni mənfi 60 dərəcə 4-cü rübə. 2 dəfə dövr edib bu. Görürsüz 2 dəfə 1, 2 dəfə tam dövr etdi. Sonra burada bir mənfi 60 dərəcə döndü saat əqrəbi istiqamətində. 3-ə də uyğun gəldi A variantı. Bu qədər. Diqqətinizə görə sağ olun.